Salam əziz uşaqlar. Bugün sizinlə birgə idman hərəkətləri eləyəcəyik. İlk hərəkətimiz isitmə hərəkətləri olacaq. Bədən düz, əllər beldə, dairəvi hərəkətlər. Stop, əks tərəfə. Stop, əllər. Biləklər. Qabağa. Əks tərəfə. Yuxarı. Əllər beldə, dairəvi hərəkətlər. Əks tərəfə. Keçirik ayaqlara. Ayaqlar bir yerdə. Dartınırıq. Stop. Ayaqlarımızı bir az da açırıq. Qabağa, ortaya, arxaya eləyib nəfəsimizi düzəldirik. Dəzən hərəkət təkrarlanır. Başlayırıq. Həmən vəziyyətdə qalırıq, ayaqlarımızı bir az da açırıq. Əllər beldə, yanlara. İndi bu hərəkət sərtləşir, yanlara. 10 dəfə sağ. 10 dəfə sol. Hərəkət daha da sərtləşir. İndi isə keçirik əsas hərəkətlərə. Fikir veririk, ayaqlar bir yerdə. Başlayırıq. Növbəti hərəkət 1, 2, 3. Növbəti hərəkətimiz uşaqlar toplu olacaq. Nəfəsimizi düzəldəndən sonra əllərimizi uzadırıq qabağa, topu fırladırıq. 20 saniyə. Növbəti hərəkət.
Növbəti hərəkətimiz divara söykənərək olacaq. Bu vəziyyətdə 30 saniyə qalırıq. Sonunda isə dartırma hərəkətlər. Yuxarı. Əllər 20 saniyə. Əl dəyişdi. Ayaqlar bir yerdə. Arxaya. Nəfəs alırıq. Ayaqlarımızı biraz daha açırıq. Ayaqlar bir yerdə. Əl dəyişdi. Ayaq. Arxaya. Əl dəyişdi. Sonuncu hərəkət. Otururuq yerə. Ayaqlar bir yerdə. Beləliklə, uşaqlar, məşq bitdi, idmandan qalmayın.